Operativ qərargahın müvafiq qərarına əsasən artıq ölkə ərazisində toy, nişan və digər məclislərin keçirilməsinə icazə verilib. Şənliklər mövcud tələb və normalara uyğun olaraq təşkil olunur. Məclislərin keçirilməsindən əvvəl isə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi, Daxili İşlər Nazirliyi və digər əlaqədar qurumlar tərəfindən məclislərin keçirildiyi yaşayış obyektlərinə baxışlar keçirilib, qaydalara riayət olunub olunmaması ilə bağlı monitorinqlər aparılıb. Monitoring nəticələri göstərir ki, ümumən şadlıq saraylarında, ictimai yaşa obyektlərində mövcud norma və tələblərə uyğun olaraq iş təşkil olunub. Heç bir halda polis tərəfindən hansısa şadlıq keçirilən, toy keçirilən ünvanlarda, məkanlara müdaxilə edilməyib və edilməyəcək. Yalnız vətəndaşlardan tələb olunan budur ki, bu şadlıq mərasimləri yüksək sanitar epidemioloji normalara uyğun olaraq davam etdirilsin. Restoran rəhbərliyi və toy sahibi arasında imzalanan iltizamnaməyə əsasən, məclisə COVID-19-a qarşı tam peyvənd edilmiş və ya koronavirusdan sağalaraq immunitetə malik olmaları barədə təsdiq edici sənədi olan şəxslər dəvət edilib. Toy sahibləri və restoran inzibatçıları tərəfindən yaşayış obyektinə daxil olan şəxslərin müvafiq sənədlərinə baxılır və toyun keçirildiyi məkana buraxılması təmin edilir. Bizim toy sahibi ilə birinci növbədə toydan 5 gün əvvəl iltizamnamə müqavilə bağlanır, iltizamnamə. Orada toy sahibinin də özünün öhdəlikləri, biz tərəfindən də olan öhdəliklər hamısı orada qeyd olunur və toy sahibi də biz də onu oxuduqdan sonra imzalar atılır. Yəni burada toy sahibində gələn məsələn 100 nəfər, 80 nəfər qonağın hər biri biz tərəfdən yoxlanılır. Peyvənd olunub olunmaması barədə bütün hamısı yazılır, bizdə qeyd olunur. Öz işçilərimiz, bütün personal bir nəfər kimi hamısı vəzifəsindən asılı olmayaraq hamısı peyvənd olunmuş personaldır. Hər birinin də peyvəndi var, məndə indi kağızlar da var. Personalın qoruyucu vasitələr əlcəydi, maskadı, dezinfeksiya edən spirtdi filan bu bütün personalda Kutma işçilərində, zalda xidmət edən ofisiantlarda, bütün hər birində əlcək, maska bu mütləqdir. Pərvin Nəsirov bildirdi ki, toy mərasiminin keçirildiyi zalın girişində dezinfeksiya edici vasitələr qoyulub. Yaşa obyektində musiqiçilər istisna olmaqla işçi personalı tibbi maska və əlcəklərlə təmin edilib, masalar ara məsafəsinə riayət edilməklə düzülüb. Qonaqlar icazə verilən qaydalara uyğun olaraq yerləşdirilib. Peyvəndin iki dozasını ikisini də vurdurmuşam. Hal-hazırda mənim 66 yaşım var. Demək olar ki, mən bu toyda iştirak edənlərin hamısını bu cür toya dəvət edəndə o cür demişəm ki, mütləq qayda qanunlara əməl eləmək lazımdır. Tədbir başlayana qədər, eləcə də toy mərasimlərinin gedişində monitoring qrupları yaşa obyektində quraşdırılmış nəzarət kameraları vasitəsilə vaxtaşırı yoxlamalar aparır. Toy prosesinin gedişi və qonaqların masalar ətrafında sıxlıq norması və xidmət personalının qaydalara necə əməl edib etməməsi zallara və müvafiq xidmət otaqlarına daxil olmadan vizual və rəqəmsal texnologiyalarına baxış keçirilir. Monitoring qrupları tərəfindən xüsusilə bu təhlükəsizlik kameraları eləcə də nəzarət kameralarına mütləq baxış keçirilir ki, burada da əsas məqsəd toy iştirakçılarını narahat etmədən toy prosesinin təşkili və gedişinə vizual baxış keçirmək. Qeyd edək ki, Nazirlər Kabineti yanında operativ qərargahın qərarına uyğun olaraq 50 nəfərə də şəxsin qatılacağı şənlik mərasimlərində COVID-19 pasportu tələb olunmur. Lakin fərdi qoruyucu vasitələrdən istifadə vacibdir. 50 nəfərdən 150 nəfərə də keçirilən mərasimlərdə isə yaşı 18-dən yuxarı olan şəxslərin COVID-19-a qarşı tam peyvənd olunmaları və ya koronavirusdan sağalaraq immunitetə malik olmaları barədə təsdiq edici sənədlər olmalıdır.